Mən Göyçay sakini Azamov Seymur Əlbanoğlu. Gəlib indiki bu vaxta. Mən də başa düşürəm ki, bu virusla əlaqədar işləməli deyilik, bağlamalıyıq. Amma mən bu sənətlə, mən sənətkaram. 4 uşağım var. Atam birinci qrup əlildir. Anam da ikinci qrup əlildir. Bax, deyirlər, gəldilər ki, məcbur bağla. Mən indi bugün günortadır ki. Bu vaxtı mən çörək almamış, evə nətər gedim. Bəs o evdəkilərə nə verim, nə yedizdirim, nə ağarım, cənab prezident. Nə iş görür? Bax, heç nələ gətirib vermədilər. Deyirəm ki, indi mənə bir zəmbil, nəsə alın verin, mən də aparım evə. Çörəyimi alın verin. Nəsə produktumu alın verin, gedim evə. Bunu da eləmədilər. Dedilər, məcburən bağla, öl, acından öl. Bunu prezident deyir ki, acından ölməlisən, virusu qoyduq qırağa. İndi mən nə ağarım, ay cənab prezident. Mən Göyçayda, bax, bugünkü gündə virus bir yandan qırır. Bunlar da gəlib bir yandan qırılır ki, biz deyirik, ölməlisən. Bəy, indi mən çörəksiz gedirəm evə. Nə yeyək, nə qaraq, nətər eləyək? Qalmışam bu vəziyyətdə, cənab prezident.